Bələcim, yeni videomuza hoş geldiniz. Deməli, oyunumuza qaldığımız yerdən davam edirik. TikTokda canlı yayımdı yox. İndi oyunumuza qaldığımız yerdən hoşun davam edirik. Hədiyələr satlar görünür. Deməli, keçən bölümdən bir adı uzatsa, deməli, təzə özümüzü işe almışdı o. İndi Zeus sağ ol, qaraş hədiyəcə, can olsa olsun. Özümüzə adı uzatsa, təzə bir dənə işe almışdı o. Burada cambala mağazasının işçisi. İndi bu işimiz hala. Mənə prosto lazımdır. Gəl çıxda çəkmizə. Xoş gəldin qaqaş. Qəbələ xoş gəldiniz. Xoş gəldiniz. Deməli, oşum qaldığımız yerdən davam edirik. 14 min dollar pulumuz var. Buranı yadozdasa marketi böyütməli idiq. Görüm qaydı basmışdım da. Ha, əla. Deməli, marketi böyüdəsi yox. Getdikcə bu bölüm çalışaraq marketi böyüdək. Burada ayaqqabı dəlimiz yerində idi hər şey. Burada biraz ayaqqabılar yerdə qalmışdı. Ayaqqabı yerdə qalsa da fikir yoxdur. Qoy bulağı götürək, bura qoyaq, düzəq. Qoy maraqlı olsun. Özümə bir dənə də işçi götürəcəm. Bak, bu ayaqqabıdan məndə azdır. Fikir versə olsa. Bak, bundan polnu var, yığmışam. Prosto bu, bundan sifariş verirəm, bir də bundan. Bu ayaqqabılar azdır. Baxım, görüm, başqa nə ayaqqabılar açıq? Bana o köydən lazımdır. Əsas, deməli, köy yuxarı olandan, sonra bundan bir dənə sifariş verirəm. Köy yuxarı olan, bir də kişi. Kişi üçün ayaqqabılar sifariş verəcəm yenə. Göy yuxarı olan, bu yuxarı olan, kişi üçün olan ayaqqabılardan nə qədər sifariş verək. Deməli, xoş gəldin, necəsən? Yaxşıyan, sağ ol qaqaş, xoş gəldin. Tənha əsgər, xoş gəldin qaqaş, sağ ol qaqaş, yanınız sağ olsun. İndi qadın spor ayaqqabısı və kişi üçün. Erkək, bax bu, bir də bu. Bundan, bir də bundan sifariş verəcəm, çünki mağazada bunlardan azdır. Əslində, bundan da azdır, ya, fikir verin. Ondan qalat. İndi o bir paltarlardan. Paltarlardan nəyimiz azdır? Baxaq görək qaqaş, bundan 13-19 dənə, 30 dənə sat var. Bunlardan hələ ki depomuzda var, amma ehtiyatdan biraz sifariş verəcəm. Çünki bu paltarlar çoxlu satılır. Pulumuz nə qədər ki var, alverimizi qoy, yaxşılayaq. Hətta fikirdir. Onun üçün dəli kimi satılmır heç biri. Yəni, müəyyən dərəcədə satılır. Biz də hamısını çatdıraq çalışıb. Məsələn, bundan alaq. Bir dənə o şalvarlar məndən bir şey çox satılırdı. Bu şalvarlardan bir şey də zakaz verəcəm. Şalvarlar yaxşıdır, bunlar yaxşıdır. Ujumallar çatışmadıqca şey eləyərək, biznes böyüdürəm. Böyüdürəm, qaqaş. Qaqa o qırmızı çöynəyi neçə? Qırmızı çöynəyi elə bil ki, bax, bir dənəsini aram 20 dollardan oldu. Gözdə bunlar bir dənə sifariş belə xəyirdir. Bir dənəsini aram 20 dollardan. Amma satıram. Yəni, görüm, neçədən satıram, ə? Qırmızını 20-dən alıb, haradasa 47-yə satıram. 47 dollara qaqaş lazımdırsa 3 də gəlir ötürə istəyirsənsə. İşçilərdən də bu cambala hər gün 100 dollar mı? Ceydi, rasxoddır, fikir yoxdur, ana qarası yox. Mağazada da depoya ehtiyac yoxdur. Mağazana özünü böyüdəcəm biraz. Bir dənə vergim eşnəyim yoxdur. Hələ ki eşnəyimiz yoxdur. Vergim. İşçilərimiz var, burada bunlar var. Bu addel dolu, bu addel dolu. Bir dənə günü açaq. Qoy biraz pul qazanaq baləcə. Sonra görək, nə iş görürük hələ ki? Bu mallar bir dənə zakaz gəldi. Bu şalvarları, qaqaş, əski olan yerlə düzürəm bura, məsəl üçün. Oldu. Qalanı qoyuram depoya. Gözəl, gözəl, çox gözəl. Yəni, nə var, nə yox, hamısı hazır olmalıdır büyümlə. Burada qoyuləsə heç nə yoxdur ki, yox. Mağazana büyümləməməli başlı böyüdüb, çalışacağım ki, özümə bir dənə də işçi götürün, bu mağazada yerlə əsad dolduran, bu addellə əsad dolduran işçi lazımdır bana, təcili surətdə. Çünki qaqaş, mən bu işi belə işlədikcə çatdıramayacağım. Bak, bu maldan da əməlli başlı var, yəni stokumuz da var, yaxşıdır, pistə öyle. Bak, bu qırmızıdan, istəyən varsa, qaqa, klient yoxdur. Hələ düşən açmamışam, qaqaş, aynı açacağım deyəm. Aynı klient deyəmsin, yığıb gətəyəcəm, orada bir dənə rəqib market var. Daha doğrusu rəqib mağaza var, o qabaqda. On bankrot edəcək, ey. Bir dənə dəyən abralığa doldurum, ayın görüb qaqaşın nə təşkiləyəcək. Şax qaşaq satacam, ey. Şəkin arasındansa, şəkin özündənəm, qaqaş tam yeri deyəmməyəcəm. Deməli, burada şal var. Bu şalvardan gözəl çoxlu gətirmişəm. 30 dənə naxadı var, ey, 29 dənə hələ ki stokumuzda var, ayaqqabılarda. Məsəl üçün gətirdik. Bax, bu ayaqqabılar mən bura qoymaq istəyirdim. Bu ayaqqabıları hələ ki, addelinə yer qoymamışam da. Bu ayaqqabıları, bax, qaqaş, bura qoyaq. Bundan da biraz götürək. Bundan 10 şüməndə var idi. Bu, kişi üçün olan. Tamam, bunu bura qoyaq.
Biraz da bunu düzürük və salam. Hələ, mağazan ayın açıram, aşağı layısqını tanıyırsan. Tanıyıram, bəli aşağı layısqını. Göyünü tərəfdə tanıyıram. Göyünü finala çıxdı da, şeydə, futbol yarışında, Şəkidə. Nəsə, başlayırıq, günü açıram, qaqaş, Yasifdə gəlir oqey. Hah, getdi oqey, 1, 2, 3. Yerli nəsəsən, yaxşıyam, qaqaş, sağ ol, xoş gəldi oğuz. Buyurun, buyurun, saat 9-dan başladı oqey, qaqaş, səhər tezdən, səhər 9-da Cambala marketdə. Əslində, mağaz olmayı da, da İngil bari səhv yazmışam. Rəqib düşəndən cırışma gəlir. Burada gəlin, ay müştəri, gəlin görək. Ucuz qiymətdən mallağı verəm. Gəlin, narada olmayın, amısı Türkiyə mallağıdır. Təzə gətmişəm, ləzətlidir, qaqaş. Amma oz alın, qaqaş abda tuman turistik var. Nə istəsən götür, bu orada arvat mallağı satda. Nə istəsən götürün, təzə işimiz də gətdi. Cambala marketin möhtəşəm işçisi. Qəşən paltar mağazası. Bay, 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 oraba emblemi azad da vurmuşam, ey. Maşallah. Maaş daha da hər gün verirəm $100. Alın görək. Alın görək, tez olan cəmaat. Hamısı qəşən orijinal mallardır. Türkiyədən gətirmişəm. Narahat olmayın. Baba oraba aldılar, 3 dənə şalvar götürdülər. Şalvarları götürən kimi gəyirəm abdə 3 dənə şalvar şaqqaşaq yerinə qoyuram. Qoy hamı salısın, ey. Əl ozu qorxaq öyrətməyin. Qaqaş al, al, abı şey, sağa qəşən ki yerəb, kropdan sən, bax, qəşən, bax, oğulsan, ey, maşallah. 2 dənə də krop götürsən, eylə. Qaqaş al. Alın, ay xanım. Ay xanım, ayaqqablar, satlar, bax, hamısı təptəzədir. Maşallah, maşallah. Ayaqoza bütün razmirlə var istəyisə olsa, 2S, L, nə bilim, 43, 45 hamısından paltardan satın, razmirlə satıb oldu. Götürün, gəsini. Xeyirli olsun, qaqa, bərəkətdə o işçi lazım olur. Baş üstü, qaqa, işçilərə sadə qəşək maaş verirəm, bacı öz nə təşkil? Gələn cəyən 3 dənə, 4 dənə arı, maşallah. Maşallah, maşallah, mağaza bir deyə qədər yanmır, ey. Bir dənə abıra şalvarla ayaqqabları gətirəyim. Qoy bir dənə şalvarla abıra qoyaq. Orada da şalvar yeri var. Ayaqqabı var. Bu köydən. Baxım görüm. Bir dənə bundan bura qoyaq. Addel qoy qutalmasın. Yerə dağıtmayın, yerə dağıtmayın. Sağ, yaxşıyan, sağ ol qaqaş. Oyunun adı... şey... Nə idi o adı? Closing Market Simulator. Oyunun adı da yadından çıxdı. İndi... 3 dənə bundan götürüm. Qoy bulağı bura qoyaq. Orada şeylər qoymaya. Götürək, qoy hərəsindən. Bir dənə bundan. Kropdan götürək. Qoy bulağı bura dolduraq tez-tez. Şaqqaşaq satılır. Hah. Hah, buyurun. Buyurun, buyurun, buyurun. Götürün şalvarlardan götürün. Şalvardan qalmadı, götürün. Ətəz olun, birazdan axşam olacaq. YouTube-a çəkirsən? Bəli, YouTube-a çəkirəm, qaqaş. Baxım görmə. Bu ağlar qəşən satı. O ağlardan gətiyim qoyum. O da burada ayaqqabı da satı. Sən onu deyən görüm. Bu ayaqqabı da yaxşıdır. Bir dənə də bura bu ayaqqabıdan zollayaq. A, bu qəşən satıldı. Bu kişi ayaqqabıları qəşən satı. 3 dənə bundan. Önətəri satır, ə. Ayaqqabı yaman satır, ə. Hanı daşıdılar əyi? O ağ yerəcəyim doldurum tez. Oyda, qəşən, qəşən. Ləzətli qaqa, şaq, qəşək, şaq, qəşək, alın, alın, alın. Gözəl. Şalvarı. Bura qoyaq. Ayaqqavlar, ayaqqavlar yenə satıldı. Ə, bu göyü çatdıramam, ey, bəyəxlam göyü az götürdüm. Göydən tappa-tapa alırlar. Məqinamayın. Oraba, hepsi dolu. Yeterincə giyinmə kabinə yox. Ət cambalı 3 dənə kabinət açmışam orada. Nətər yoxdur. Arvat balta. Bir dənə bura. 2 dənə kişi yeri ora. Market işlətmək lazımdır. Xoş gəldi olsun, xoş gəldi olsun. Hoppa, 2 dənə də bura. Başqa nə qaldı? Oradan göydən gətirim, qırmızıdan gətirim. Yaxşı satmışam ha. Yaxşı satmışam. Baxım görüm, başqa qol uzunlardan satdan başqa nəsə satılır yaraq. Bunlar bura. Bu bura. Bu da bura. Şaqqaşaq deyil.
Vəssalam, 17 min dollar, qaqaş, 18 min dollar əməlli başlı qazanç var araba. Çox yaxşı qazanmışam. 18 min dollara çatdırdıq bulu. Büyüm nəyim haradasın, axadı bir 4 min dollar sat. Xeyir diyox. İndi bir dənə sifarişləri verəcəm. Qoy buranı tez dolduraq. Bax, burada şalvarlar, malvarlar var. Şalvarları yerinə qoyaq. Ayaqqabı. Göy ayaqqabıdan sizə mənə sifariş verərəm. Burada çatışmayan asından var. Bir dənə bundan qoyaq. Bu addellərə də bir dənə işçi götürəcəm. 16-cı səviyyəm, 20-ci səviyyədə təzə işçi gələcək. Normal ticarət edəcək. Aa, yavaş yavaş işləyirəm, eyni axırımda. Oyun telefona gedir. Telefona mən bilən getmir, amma mən belə uşaq var deyə gedir, eləsi var deyə getmir. Tam özüm deyən ağzına söhbət tutanmamışam. Qoy bir dənə buralı dolduraq. 5 dənə bura, 3 dənə də oracaq götürüm. Görək, bunlardan da götürək. Qəşən satıdır daha cəsos. Belə işləyəndə mən özümə ləzzət edeyim. Qırmızıdır, bu göydür. Bundan bir dənə. Qırmızıdan da gətirək sataq. Qəşən satıldı büyüm. Göy hası bundan satıldı, hə bəyək. Qəşən. Gözəl. 3 dənə bura. Şalvarlar satdılar, hamısından satıdı. Bax, bundan lazımdır. Bu arvad tumanı oxşayan şeydən, bir də bundan. Beş dənə ondan. Biraz da bundan götürək. Qəşəng. Sonra. Sonra hara qoyaq bundan? Bundan da avucu qoyduq. Bula da bir dənə. Doldurası yer. 2 dənə bura. Və salam, heç nə, bunları da yerinə qoyuram. Closing simulator, bəli, bu qutunun içində nə qədər paltar var imiş qutu. Doldurmuşam da, qaqaş, yer doldurmuşam, heç al paltar nəsadan. Bir dənə. Bax, 3 dənə, bundan, 2 dənə bundan lazımdır. Sonra nə lazımdır? Bunlar əslində qoyaram bunları. Bu şeydən, qırmızıdan, bax, qırmızı macəsi, nə qədər satıdır. Qırmızı ona çox lazımdır. 2 dənə ondan. Bu yaraf satıldı iş. Ayda, bundan başı satılmır, yə. Ən üstəkindən. Fikir yoxdur, qoy bir dənə qırmızı. Qoy bu qırmızıları dolduraq. Qırmızını dolduraq, əlləyəcəm. 3-4 dənə qırmızı lazımdır. Bunlar satılmadı. Baba, bunlardan bir dənə lazımdır. Bu nədir? Bu qara arva paltarı. Qara bir də o turistikdən. Satışı. Qəyə yaman işləyirik. Mən deyirsən, ticarətə girişəm beləcəsə. Mən əşim büyümdən sonra budur. Qaqaş, 2 dənə işini aram. Özüm də burada dəyərəm. Şaq qaşaq. Mallaha satıram. Hoppa. Əla. Bütün addelləri də doldurdum. Ba. Satış gedir. İş gedir, qaqaş. Hər yer hazır. Bir dənə mallaha sifariş verək. Növbəti günə başlayaq. Təcili. Mütləq bir dənə özümə depo işi sat şey deyəcəmi. Baxaq görək bir dənə də işinə vaxt gəlirdi. İşi mən bilən bir dənə bu vergiləri ödəyək. İşi 20-ci səviyyədə bir gəlir, 25-də bir gəlir. 25 olanda 2 dənə gəlir. Satışı qaşan hələ çiçəyir. Kasiya sən kasiya işi aldım da, kasiya işi aldım. Prosto o bir şeylərə işi lazımdır ma. İndi bir dənə sifarişlər verim, həll edəcəm hamısını. Bax, bir dənə depoya baxaq. Bundan 22 nədir məndə? Azdır. Bundan da azdır. Sifariş verəcəm hamısından. Bax, bundan 11 dənə qalıdı. Azdır o ayaqqabıdan. 10 dənə bundan qalıdı. Bu da azdır. Bu nədir? Bu da azdır. Bu da azdır. Hamısı azdır sənə. Şaq qaşaq sifarişləri verəm ha. Nə var, nə yoxsa hamısını dolduracağım, yiyəcək. Əslində, pis getmir. Baxım görüm, başqa əsri olan məsəl üçün. Bax, bundan bir dənəsində sifariş verə bilərəm. Tez bir dənə olaraq dolduraq, qaqaş. İşimizi görək. Pulsuz... Pulla diyor bu oyun. Oyun Closing Simulator. Closing Store Simulator. Az qalan malları artıracam indi. Hamısını yerlərinə düzüb.
Baca söz bayaq bundan 4 dənə qalmışdı. 10 dənə sifariş verdim ki, qoy bol olsun. Biraz malların qiymətini də artıracağam. Bir də mağazaya təzə şey qoymaq lazımdır. Məncə elə bil ki, təzə vitrinlər satlar alım, qoy satış biraz artsın. Qiymətini qaqaş dəqiq bilmirəm, mənə pul şərtdir. Yəni elə bil ki, hədiyə eləyidilər, belə deyək. 5-6 manatsa dolar amma. İndi ayaqqabı orada, bu paltarı bir dənə buraya bilə qoyum. Ay, nə qədər ayaqqabı zəqas vermişəmə. Ayaqqabı da başa bir bəladır, ya. Avraba sən Allah. Nə qədər də. Yəni, paltarlara fikir yoxdur, paltarlara bitəri. Yığmaq o. Növbəti günə başlayıram. Növbəti gündə qoy başlasın. Tez-tez. Çox artırsan, heylə eləyəcəm. Bir dənə indicə eləyirəm. Qoy satışlar geçsin. İşləyə açım, 10 işçi satır da. Mən də burada bulağa düzücəm tez-tez. Qoy qaqaş, işləyəmiz, satdığımız bol-bol olsun. Mapul lazımdır. Bir dənə ayaqqabı adliyində düzəldəcəm, təmiz. Olacaq gözəl. Hoppa. Bunlar qoy işləsinlər. Keş qaqaş, keş, keş, alın, alın, hər cürə mallar var. Hər cürə mallar var. Bir saniyə. Abi mənə qaqaş, çox adam takip istəyirik. İnansan, amma takip atan bunu. Gərək elə olsa, amma takip edeyim. Ona görə ancaq ucu daha tanıdıqlarımsa da takip edirəm. Baxın, bir dənə burada. Qəşəng. Stoklarımızda da hər cürə mal var. Bir dənə bundan 3-4 dənə götürüm, qoy. Qoy, ha, buranı dolduraq. Bu da satılacaq. Ha, satılsın şaqqaşaq. Səviyyəmiz biraz açsın. Odu bacər. Qəşəng, qəşəng, qaqaş. Bu şalvardan satdan aldı, ba. Şalvarlar alan kimi qoyuram yerinə. Şalvardır, ayaqqabıdır. Hop, hop. Bab, yenə də bundan. Hop, gördünüz. Ayaqqabılar qəşən satır. Bir dənə də arvad ayaqqabı sasıydı o. Bir dənə bundan. Sonra. Burada var. Buralar nədir? Doludur. 5 dənə bundan var. O, ağdan qəşən satıldı. Amma əsas ayaqqabıyasa da baxmaq istəyirəm. Bir də bu şal... Ha, bab, bu arvad üçün şeylər yaman satır. Şeyx bunu dolduraq. Hoppa, qəşəng. Qəşəng, bax, 2 dənə ayaqqabı burdan. Gözəl, bir dənə də bundan. Yaxşı tatı, kişi ayaqqabıları çox qəşəng satı. Kişi ayaqqabısının əməlli başlandı. Mən təzə müqavilə bağlayacağım da, indi bir dənə səviyyəm biraz da açsın. Yerə düş... Ətüzdür, yerə düşənə götür. Hə, yerə salmayın da, çambalalar, yerə salmayın ayaqqabla. Hə, ayaqqabı nədir paltarra? Arvad üçün paltardan 2 dənə, bir dənə ondan, bir dənə bundan. Hop, hop. Qəşəng, kişi üçün, tez ol, qəqəş, tez ol. Ata olurlar, hə. Bə, bundan 3 dənə qat, hə, bundan gətir, gətir, 7 dənə gətir. Yəni, 2 dənə bundan götürək, görək. Qəşəng. Ayda, qırmızı lazımdır, bax, qırmızı. Qırmızı şaqqaşaq satılır sənə. Gözəl satılır. Bundan, o qol uzun var, qol ucudək var. Fikir yoxdur, hələ ki, hər şey var. Ayda, bundan təcili, təcili. Qoy, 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 qoy. Qoy, mal... Hamısı bol olsun. Yufka qoyuram hamısından, qaqaş, hamısından dolduracam iyi. İndi yufkanı da qoyduq, bundan da qoy götürüm. Bu da bayaq satılmışdı. Gözəl. Qol uzunlar.
Qol uzunası idi. Şak qaşaq. Baba, ayaqqabı yenə çatmır. Qardaş, ayaqqabını aram çatmır. Şal var, yenə ayaqqabı şal. Macosuz mütləq işi lazımdır, mütləq. Dəhşətli dərəcədə işçiyə ehtiyacım var hal-hazırda. Mağaza inkişaf eləsin deyə. İşçi mütləqdir, yə. Qəşəng, gözəl. Zəqtalı alasan, yox, şəkil yəm, qəqəş, xoş gəldi olsun. Mağazanı yeçəl deyəmək, mağazanı prosto yeçətmamın bu dəqiqə mənası yoxdur axı. Çünki mağazanı bu dəqiqə yeçətsəm də əsas odur ki, nə idi onadır. Mağazanın özü də rastxodu da çox o. Mağazanın geyim otağında paltar var, hələ onları deyəm. Onları da yığacam, düz deyəsən qəqəş. Ay, sabah bunları da bir dənə yıxaq, yerinə qoyaq. Bak, bu bura. Bu heç yerə getmir. Görək, bunu qoymağa ara var. Bunu qoyaq bura. Deməli, bu bura. Qırmızılar da var. Gözəl, bu lazı yeyinə qoyaq tez. Qaqanın da estetik elətdirir. Hər maldan 40-40 40-40 zakaz verə bilərəm əslində, düz deyisə olsun. 20 min dollar pulum var. Bir dənə gedim, onda bir söz nağarım. Ayaqqabı, bir dənə ayaqqabı addeliyini doldururum. Görüm, hapa ayaqqabı addeli. Nə var, nə yox? 2 dənə ki, bir dənə arvad paltarı, bunun arvad ayaqqabısı. 2 dənə də ayağı uzun olan kişilərdən. Deyəm, bir dənə bu, bir dənə bu. Əla, ayaqqabı yerin. Bəli, kompüter oyundu, qəş. Deməli, düz deyirək, əslində 40-40 zakaz verə bilərəm depoya. Bundan məsələ, bundan da satılmır da. Çox az satılır. Məsələn, bundan biraz satılıqdır, yaxşı. Bundan qəşən satılır, bundan çox zakaz verəcəm. Bu da yaxşı satılır, pis də ölə. Bu da əblə, of, 26 dənə var məndə. Pis də ölə, 17-ci səviyyə yox. Bu ayaqqabı büyüm yaxşı satıldı. Bu da yaxşı satıldı. İndi bu da pis satılmıydı. Bu da əslində pis satılmıydı. Mən bir dənə 17-ci səviyyə oldum. Baxım, görüm. Bana mebellər satlar. Markalar. Təzə marka. Mağazanı böyüdürəm onda. Danışmağa nə əla deyəcəm. Sağ ol, qəqəş canısı. Xart fan sağ olun canısı olsun. Bir dənə təzə müqavilə bağlayıram, təzə şirkətlə. Təzə 5 dənə paltar gələcək. Deməli, bu 5 dənə paltara da şeyləməkdən ötürü pulu ödədik. Mağazanı böyüdürəm. 750 dollara mağaza böyüdü, qəqəş. Rastxodumuzda. Ooo, mağazamız ora, bak, cambala buna 750 dollar ödədim. Bax, bələcə böyüdü, axı. Biraz böyüdü, bax, bələcə yerdən ötürü 750 dollar pul ödəmişəm. Yoxsa mağaza elə bilir, əməlli böyüdü, böyüdü, çox böyüdü. Gözdə görək, bunu hara qoyaq? Bunu əbrə qoyaq. Bunda arvad palta. Bulanətə düzaqçı, indi problem olmasın. Bax, belə bir mağazamız. Təzə şeylər gəlcək, əslində mən təzə paltarı ora düzədim, yəkərək. Gözləyim bir saniyə. Bunu deyirəm, bunu elə yerə qoyaq ki, bu bəyək satılır da. Bunu qoya bilə düzüm. Təzə mallar gələtdi. Gözdə olağa da zakaz verəcəm. Bir dənə də, burada təzə şirkətlər gələtdi. İndi təzə şirkətlər var, gözdə görək, az şirkət idi. Hazır şirkət gəldi təzə. Ha, baxa, Modena fikir verin. 300 dollara. Qəşəngdir. 2 dənə bundan zakaz verdim. 2 stokda bundan. 2 stokda bu.
200 stokda bu idmana şeylə azad da paltar razadır. O hazır. Bir dənə də. Bir dənə də. Maniken zakaz verəcəm. Yoxsa hələ ki bir dənə bunu alaq qaqaş, sonra özümüzə depo da hələ ki zakaz verək. Hardasa 60 dənə tutandan bir 3 dənə zakaz, 5 dənə zakaz verək. 2 3 4 5 6 7. Böldü biraz amma az böldü. 7 dənə ondan 5 dənə də bu şey var idi. Mağa addellər lazımdır. Yeç addellər qaqaş. Yeçə paltar rahara düzə bilərəm böyük olan. Bax 125 dollara bir dənə bundan alacağam. Bir 20 dənə düz mağa 200 dollara bundan alacağam. Nə tə fikirdir? Bir dənə bundan alım bəcə. 5, 10, 15 dənə də buna düzərək. Alacağam, alacağam. 2 dənə də aram. Mağazan ağlıma gələn kimi düzürəm qaqaş. Mallar azada var. Gətir, gətir, gətir görək. Təzə mallar ucu düzürək bura. Təzə mallar düzürək ora. Ver, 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 qaqaş, ver. Aban qoy, qoy, axıraqa. Gəl də, sən vızqır da bura görək. İşimiz, gücümüz var. Gözəl. O bir sası idi. Bunlar depolardır. Depolara qoyuram bura. Bu belə. Bunu da qoyaq bura. Bura paltarza dikəcəm da birazdan. İndi. Bunu qoyaq. Bax, bu təzə mallardır da. Təzə malların stokunu əblə qoyacam. Bu da burada qəşən idi də əslində. Fikir yoxdur, gətirin bir dənəsinə qoyum. Gözdə. Paltar dəyişməyə dalacam, düz deyirsən. Bir dənə də ondan alar o. Yaxşı yadıma saldım, bəyaqlarım ünkisi elədilər. 12 min dollar pulumuz var ha. Əslində pis getmir o. Bir dənə bax, əblə habadəldən almaq istəyirəm. Deyirəm əblə, tən əblə ortaya qoyun bəşə. Qoy cəhv geyənlər əblə. Bax, bunu bura qoyum deyirəm. Bunu da əblə biraz bu tərəfə qoyum, oradan fırlansınlar. Təzə paltarlar yarafına tədə. Oyunun adı Closing Store Simulator. Bir dənə də bunu da bura qoyacam əblə, məsəl üçün. Deyən ki, mənə nə qədər şey qoymuşam ə. Gözləyin, ay qaqaş. Bir dənə mağazanı dolduraq. Lox, çox şey oldu, iş oldu sənə. Şiş, saat, nəmi paltar, maltar, hamısı çox oldu. Hanı bu? Ha, bu təzə paltar da, bax. Təzə paltar, bunu deydim, bax, bura qoyacam məsələn bir 10 dənə. Qəşək da, ha? İdman malladı özdə. Qoyama bir dənə ora dolduyaq. Bunlar üçün çox satılacaq. Bu da başqa cür idman malı. Bu arvad üçün, o birisi kişi üçün. Bax, bu bura. İdman malı. Bunu bəli, YouTube atacağım. Hər yer idman malıdır. Əslində, mən bu qırmızını azalda da bilərəm. Ha, bəşə bir gün qırmızını yığışdırım. Qırmızını çünki bura 2 qat qoymuş, ha. Niyirəm kişilər riyadlıyıb, ha? Qoy qırmızıdan bir paltardan birini yığışdıraq. Qoy hərəsindən bir riyad olsa bəs da. Satılmağa satılır, amma. Satılmağa satılır, prostə. Yer də çox tutur da. Satıldıqca gətirib üstünə qoyaram. Qoy burada bu paltarı qoyaq hələ ki. Bu 20 dənə bura. Ayaqqabıları götürək.
Əslində eləyə bilərəm. Düz deyirsən, sən də deyən düzdür, amma daha fikir yoxdur, elə dox, bastıq, getdi. Hə, bu ayaqqabı nə qədər də? Bu ayaqqabla mən gərək bir dənə qaba yığmayayım. İndi, bax, qaqaş, bundan mən heç düzməmişəm. Bundan heç düzməmişəm, bunu da qoyuq düzək bura. Ma əslində bu 15 dənə düzülən şeylər sərfliyi. Yox, qaqaş telefon oyundu. Bu Madena təzə firmadır ya. Əsas bir dənə ayaqqabları yerinə normal düşsən və səlam. Bu olan gətirdiyim, bayaq gətirdiyim ən axırın kişi paltarları bunlar idi. Bunu da düzəcəm bura. Nə ziyan var ki? Dursun da şortikdir kişi üçün. Hoppa. Bura ayaqqabları düzəcəm məsəl üçün. Qoy ayaqqabları, məsələn, bax. Tutaq ki, kişi ayaqqabları. Qoy hamısı riyad-riyad olsun. Bunlar bura. Bunu da qoy bura, əvvələ məsləhətlə qoyaq ki, ayaqqabları qarışdırmayaq sonra. Qoy bilaq ki, özümüzdə nə qədər var, nədən nə var. 10-un adı nədir? Cavab ver, zəhmət olmaz. Qaqaş, oyunun yayına girən kimi gəlir. Closing Store Simulator. Bax, bunu da bura qoyduq. Bunu da bura düzdüq. Yoxsa bu arvad üçün. Ha, bax, bunu bura düzdüq. Bunu bura düzdüq. Hoppa, gördünüz. Ayaqqabılar düz səliqi ilə düzüldü. İndi mən sənə lazım olan kimi gətirirəm, bura şaqqaşaq düzürəm. Və salam, daha ki, əziyyəsə çəkmirəm. Bilirəm ki, özdə nədən, nə qədər var. Gözəl. Özümə, ayda, işi, mən mütləq işi götürməyəmi. Qaq oraya. İndi hal-hazırda yağış yağmır, yox qaqaş. Qədər mal gətirdim, hə? Bəlkə mağazanı açma, mağazanı açma, hələ ki, biraz iş etsin. Qoy mallar satılsın, baxaram, görüm, nə satılır, nə satılmır. Azaldıqca gətirib düzərəm, hamısını. Bu Madeyn adam da burada var. Bunları da bura düzək. Paltar dəyişməli olsun. Paltar dəyişməlim düz deyib. Bir dənə paltar dəyişməli meyli açım. Paltar dəyişməli alaq, mağazanı açıq. Bəli, qaqaş. Buyurun. Bir dənə bundan alacağım özdə. Bir dənə bundan alacağım. Bir dənə də bəkə bu mankeni alım, hə? Yoxsa bu manken xoşuma gəlmədi, elə bil. Qoy bir dənə bundan. Bir dənə paltar dəyişməyəri. 900 dollara bu yeçəsi də var. 900 dollara yekəsi var. Bir dənə bu manikən qız alım 300 dollara. Bir dənə oğlan alım. 500 dollara bu yekə bir şeydən alım. Şəkiliyəm qaqaş. Başqa nəsə təklif olan var? 11 min dollar pulum var abi. Pulum hamısı qutalsa sizdikdir. Sizdimisə olsun, onu al, bunu al. Şaq qaşaq da mən də varam. Qaqaşı bir dənə şey eləyək, paltar giydirək bu qaqaşa. Sözdə bir dənə bundan qoyaq buna. Əyin nə bu? Şalvar nə var bunda? Yoxsa bundan şalvar olmadı? Ədəyən şalvar olmadı o. Bu da oğlan üçün giyinən bir dənə ha, deyən. Tursik də giydirdik. Bir dənə ayaqqabı, kişi ayaqqabısı. Qoy, abdan götürüm. Bir dənə kişi ayaqqabısı, məsələn, abi. Giydirək ona.
İşi hələ götürə bilmirəm də, işi səviyyə artmadı ki, götürə bilim. Bunu qəşəngçi indirdik vitrində biri o, bir dənə də arvaq qoyuram vitrində. Qoy bir dənə gülü bura qoyaq, elə belə. Bunun yanına bir dənə gül, cəmaat gəlsin. Bir dənə də vitrində bu stendi qoyuraq, vəssalam. Düz özdə qəşəng də yaraşar. Arvaq paltar üçün də bir dənə bu paltardan götürək belə, qəşəngçi indi. Ayaqqabısı, arvad ayaqqabısı, bir dənə arvad ayaqqabısı burdan. Ayağına sapaşqı getməz, bundan giyər, idman ayaqqabısı. Oyun pulludur, bəli. İşi 20-ci səviyyədə götürəcəm, indi bir dənə deyən başqa nə qarasıydıq, bulağa da qoyduq, bulağa da qoyduq. Mağazamız əslində yaxşıdır, pis də öyle. Gözəl deyil mağazamız, özü qəşəh mağazadır. Yəni, mən bu mağazadan ünkis eləyənmərəm. Əməlli başlı da rast odiləmişəm, mən doldurmuşam, buralar, ay qaqaş. Burada mal dolduracam hələ. Heç nə bunu qoyum yerinə. Görün, bunu qoymağa qaf zakaz verməmişəm. Bunu qoymağa bir dənə qaf zakaz verim onda. Bak, bir dənə qava alaq. Əyin dəyişməyir, əyin dəyişməyir, yələ qoşmamış o qaya. Yaddan çıxıb. Ayda, bu nətəri qoşuq? Bunu ağaraq ki? Şəkiliyəm, bəli. Əyin dəyişməyir, yələ qoyaq ki? Problem olmasın. Bay. Yan bayan burada vitrindir. Bəlkə abdan iki dənə manişəni götürüm geriyin dəyişim. Bu manişənin biri. Gözdə bu gülü sadı bura qoyaq. Gülləri bura qoyaq burada. Burada bir dənə bunu qoyduq. Bunu da bir dənə götürək. Qoy, bu tərəfə fırlayaq. Arda dursun ə, bura. Burada həblə qoyaq keçsin. Vəssalam. Bunu qoymağa yer yoxdur. Bura çox... Çox geç oldu, amma... Bəlkə həblə qoyaq. Ortadakı qapının yanına, kassana, yəni orada eləmək olar. Prostik istəyirəm ki, çöldə də görünsün da. Ortadakı vitrinlə sal cavab verməzəm videoları ard-arda bəyələcək. Nə yazmışdın, qəqəş görmürəm axıcaqda. Bir dənə nə təyiqim deyisə olsun, bunu qoyun bura, ha. Bunları belə eləyək, ha, yoxsa. Bunu da biraz belə eləyək. Bunu da belə eləyək. Qoy bir dənə, nə də mağaza, yaxşı mən marketim zadı olmayıq də. Sən ön. Kassan, arxıya çək, kassan. Qız onu da düz deysən, biraz arxıya çək, ha. Açsa, kassan yana da bunu, kassan yana da qoysam. Cəmaat gələnmir də. Kassa orada olmalıdır. Fikir yoxdur, bura belə qoyaq, nə ziyan var ki? Abdan gəlsinlər, mən özümdə abdan çəkə bilirəm da. Özüm zeyyərə asılı olar. Ortadakı düzləri arxa-arxaya qoy. Heylə dələmək olar. O da qəşən fikirdadır. Məsələn, belə-belə. Ay, sağ ol. Əhə, baba, bu özü qəşən söhbət daha. Qaqaş, əməlli başda mən yer qazanaram bunu. Hoppa. Qəşən söhbət. Bir dənə abda bilə, məsələn, məbələ cüzcü qoyaq, özlərinə baxsınlar. Bir dənə bundan qoyaq. Burada belə-belə. Nətədir?
Əməlli başlı mağazada yer açıldı. Hindi. Mən qoy bulağa da düzüm ora bəçə. Burada bir boş yerim var. Nətə oldu? Pistə öyle buralar ucu. Fərid Həsənov, sağ ol qaqaş. Moda ehtiyac yox deyil qaqaş. Bunda bələ cəblə. Çəkəm bura. Dükkanı açdıq. Yeni günə başla. Ya Allah, gəlsin dükkan. Dükkan açılanma mehdə bir dənə təzə paltarlardan zakaz verəcəm. Biraz bundan mən dəstək oldu elə bil. Əla. Ha, bunlar burada alsınlar. Hoppa, baba fikir versə olba gələn kimi alırlar. O təzə mallar deyirəm də qəşən işdən. Ayda, bunu da qoymağa şeyim yoxdur. Gözdə. Hələ bu satılma it yox. Tez-tez satılsın. Mütləq işi lazımdır, mütləq. Oraba oraba ayaqqabı nətə ağırlar hə. Ayaqqabı hazır. Nə qədər bir var. Əmən ab mağaza nətə işlədir, camayı qəqər. Ab camayı nətə işlədir hə. Araba da ayaqqabısı sat. Nə qədər alırlar hə. Çatdıra bilmirəm, ey. Dayanmırlar, sən şaqqa-şaqqa alırlar. Mütləq işçi lazımdır, mütləq. Amma alver də pis çəkmir də. Orası da var, alver sərfili. Deyin, görüm nədən əsikdir? Baba, arvad ayaqqabısı yenə satıldı. Yenə satıldı. Yenə satıldı, şaq qaşaq satılır. Başqa nə var mağazada? Bax, bundan gətirməyə. Play Store Simulator. Ha, ola bilər, bilmirəm bu. Bu Closing Simulator. Closing Store Simulatordur. Yəni, yaxşıdır bunun qrafikdə, məncə, pistol. Şaq qaşaq satılır, şaq qaşaq deyək. Dayanmırlar, əkişi. Bir dənə prosto ayaqqabı. Laf da... Adamı bezdirir, ayaqqabı laf çox satır. Oraba-oraba şalvar da, qutu aldı şalvar. Ay, ne ki nəfərs ol. Ay Allah, ya Rəbbi, nə qədər müştəri var, nə qədər qazandıq bir günləyəm ki? Dayanmır bu müştəri.
4-5 tane arabından satılıb da, pis öyle. YouTube'dasansa, deyim mi, oxu da, deyim. Çölləçim Allah, çölləçilər də gətirəcəm. Çölləçilər də gətirəyim, lap çox malı qaldı ya. Gətirəm, gətirəm, qutalmır qaqaş, dolu deyil, dolu. Alın, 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 xeyirlisindən. Oraba saat, bayaqdan saat 9-a o deyil, müştərilər çıxıb getmir, ə kişi. Nətə, qəşəh mallar gətmişəm sənə. Cəmaat, alıb alıb qutalmır. Saat neçə, 10-17-ci səviyyə yox. Biraz da səviyyəni artıra bilsəm. İkinci səviyyə duş, rahatlaşıq, çünki şişi gələcək. Abi, İranda... Gətirirsiniz. Ə, bu Çin malladır, qaqaş Türkiyə malladır, indən soxuruq, geyin. Dəyəncə oraq, başımız dişisat gələr. Zorundan iş qurmuş oqay, qaqaş, 100 ilin başında. Dəyəncə oraq. Hoppa, bunlar da hazır. Burada prosto bir şey var ki, gərək yəni deponda satda həmişə pul olsun ki, malla asadı yenidən ala biləsən, başa düşdün, optavoydan vuruq da biz. Yəni bizə pul lazımdır, qaqaş. Bir dənə də özümə bir şeydən zakaz verirəm. Hah, vəssalam. Hah, mağaza saat 9 oldu, bağlanıqdır. Mağazamızda əsli mallar da qoyarıq, təzə mallar da sifariş veririk. Burada bu var, 15 min dollar pul. İndi iş orasıdır. Ödəmələrimiz 60 dollar bura, 12 dollar bura. Yeni alacağımız şeylər, bax, 17 dənə bundan var, 20 dənəlik götürmüşəm. Yaxşıdır, pis də öyle. Bu satılıqdır, qəşən satılıqdır, aldıq. Bu satılmır bu şey. Bu var 25 dənə, pis də öyle. 20 dənə bundan var, 13 dənə bundan var, bir dənə alıram. Sonra mağazamda 15 dənə bundan var, stokda da var, yaxşıdır. Bu şalvar yenə alacağım. Bundan alacağım, bundan alacağım. Bundan mağazada 26 tane var. Stoka da ihtiyaç. Qoyarıq stoka da. Bundan alaq. Bu bəlkə lazım olar. Ayaqqabı alacağım. Polun ayaqqabı almaq lazımdır. Vay, nə ki, əməlli başdı mən. Əməlli başda alver edirəm, ha. Ancaq ayaqqabı... Dəyanmırlar, ya ki, ayaqqabını şaqqa-şaqa alırlar. Qoy, mənə bu ayaqqabını götürüm. Aparma ayaqqabıları düzümə bura. Hısıdır bu. Qaqaş, bundan... Bura zolladıq. Bundan... Bunu rəddilər, ayaqqabı, ha. Stok bura. Ayaqqabıları yerinə qoyduq. Bunu yerinə qoyaq. Qav zakaz verəsiydim. Qav zakaz vermək yadından çıxdı. Ayaqqabı. Ayaqqabı bir dənə buranı götürək. Qoyasında neydi o? Bunu zolladıq. Getdiq bura. Ayaqqabı yerimiz hazır. İndi o növbəti ayaqqabını götürürük. Ano. Bu ayaqqabı da bura. Kişi ayaqqabısı. Şaqqa-şaq deyil. Paltarı rəddilə dayı qaqaşab. Ayaqqabını götür da bir də. Ayaqqabı buralarda yaman moddur ya ki. Abi kafe
sim oynayarsın. O aslı da bilmiyorum hocam. İnternet kafe simülatör var. O oynamak olar. Ama biraz oynamıştım evvel. Kaldığım yerden yan oynayarak. İnternet kafe simülatör. Acayip dediğin olsa. Bir tane şişe, bir tane şişim ama mutlak lazım değil. Prostiri riskli yenmirəm abi deyiqa. Mağazanı açaram, tez-tez şeyləsin deyə. Ama özüm riskləmirəm. Qaqa yaxşı telefon. Yox qaqaş, onu closing. Bəli, oynadı, düz yazdılar. İndi... Vassalam qaqaş, bax bu da bura çeşitsə yerinə de. Pəs məsəl qoymayaq, əla. Burada bir dənə şey zakaz verəsiydim, bir söz nə? Bu 60 dənə tutandan. Qoy bir 4 dənə zakaz verək. Onun da ziyanı yoxdur. Bu da hazır. Günə başlayıram uşaq. Nə ola ola. Məncə rəhbə bundan aladım. Yəqə qaç fikir versə olsun buna. Bu 20 dənə tutur deyə çox sərf edir. O birisilər 10-10 tutur. Neçə-neçə tutur. Onlar sərf edir. Onlar nətə sata bilərəm yara. Əslində mən satmaq sərf edir. Çünki 10-10 tutmağa mən deyirəm ki 10-10 tutan şeyi. 20-20 tutsun ondan sonra, ya da 15-15, baba sən bunlar 10-10 tutur, ondan sonra bu 15-15 tutan nə var qəşək, baba bunlar. Biraz ucuz qiymətdən sata bilsəm qəşək olar. Telefon oyunu bilmirəm, qaqaş, yəni telefon oyununa çox oynamıram. Bu fikir verincə söz 5 dənə tutur deyə şaqqa-şaqam satıdır. O 5 dənə tutanlar da mənə sərflənir. Mən olaraq səhv eləyib oldum. Abi yazdığım oyunun adını sabitləmək nəsə olmur, ey. Sabitləmək keçən dəfə də çalışdım, bilmədim, niyə olmadı. Baxaq, çıraq, qaqaş. Bu 15-15 tutanlardan alacağım. Hamısını dəyişib 15-15 tutanlar diliyərək. Bacı söz bunu da qoymağa qavım yoxdur. Gəyim oradan da qav gətirəyim. Hoppa, əla. O birisilər adamı məhviliyərik. 5-5 tuturdu. Baxa, bu nəbə məsələn 5-5. Niyə dəmin mən o qədər şey ora? İndi elə 15. Prost onu bir dənə nətə sata bilirox. Yaraf sata bilirox, bir dənə fikir verək. Bir söz nəsə, bax, mən məsələn özümdə olan... özümdə olan bunlar da... Özümün paltarlarıdır, mən sən mən stok. Stokumda mən Maybelləyəm sadım. Maybelləyəm sadı göstərmir, deyiş orasıdır. Mən özümün... Bu cambala marketi bildox. Mən özümün... Şeyləri ucu daha alanda alaram da, nə qarasıyam daha, çünki sata bilmirəm. Alanda qəşəhlərlə 15-15 alacaq. İşlənmiş kompüterim yoxdur, yox. Bu ayaqqabı qoyan yerlər də pisdir öyle. Bundan bəcə alaram bir dənə. Mod ver. Modasa da ehtiyac yoxdur, deyək qəşdə alın.
Bir dənə olsun şahin işi gələcək, işimiz biraz düzələcək. Uca işi zakaz verəcəm. Mod ver yazdılar. Mod ehtiyacı axı var ya, ambara təzəsini al. Təzəsini də almaq istəmirəm də, bir sən niyə təzəsini də rast odur axı. Ay qaqaş, mən qəpiyimi güdürəm ya da. Görək nəyimiz çatmır. Uzun qolasa da fikir yoxdur, ayaqqabımız oradadır. Bundan da fikir yoxdur. Baca söz bu 20 dənə tutur, məsələn, çox gözəldir. 5 dənə bundan tutunca 20 dənə ondan tutmağa. Al ver belə, ramal sağ ol qaqaş ediyəcək. Nəsə, günə başlayaq. Günlük gelişim 200 mağaza gelişdi. Nə qədər qazanmışıq? Toplam $1441 şey eləmişəm. Amma fikir yoxdur. Mən biraz malların qiymətini qaldırım gərək. Mən malların qiymətini mütləq qaldırmayam. Malların qiyməti qalxmadı qaqaş. Bunun başqa yolu yoxdur. Gəlsinlər bir dənə. Qaqa, mənə bir dənə telefon... Mən özümə telefon verən istəyir. Allah verir, daha çəsin. Bu nədir? Uzun qolaba bir dənə qoydular ora. Bax, məsələn, abı şalvardan cəsos 3 dənə orada. O şeylər narahatçı şeylərdir. 3 dənə qoyduq ora, ha. Ayaqqabı satıldı. Bundan idi o. Satıldıqca hamısını düzücəm bura. Bura talaşsan. Yox, qaqa şəkiliyəm. Az tutduqca qalxacan, qaça qaçdı. Qalxacam aynı şeyini deyəm bir dənə. Hər şey əlliliyici yox. Hər şey əlliliyici yox. Bu 15-15 tutanlar amma çox gözəldir. Yəni 15-15 tutanlar həqiqətən mən sərfili çox işimi əziyyətə salmırlar. Deməli, bir dənə bundan, bir dənə bundan, iki dənə də bundan. Bir dənə bu, bir dənə bu, qəşəng. Fikir versə oz, bax. Qoy, bunlar da satılsın, arvad üçün olanlar. Hanı o? Başqa nə? Bu nədir? Bundan çatmıyıb. Gəncə tumanlanamsan atlar. Ay da 3 dənə qatı. Ba bilməmiş ox ba. Bu heç şimdi mi ehtiyac bundan zakaz vermək lazımdır. Qıra dur görüm. Hanı o? Bundan ora ba. Ba yazdı daxı 20 dənə var yazdı daxı orada. Hanı görənmirəm 20 dənə hanı? Hani hiç öğrenmirəm. 20 dənə bunlar da o birisilər qutağa atmış. Görsünüz bə gərək qarışıq mallar çox olmasın. Ayaqqabıdan satdan nə var? Hasıdır bu? Yuxarı olan, ağzı yuxarı olan kişi ayaqqabıları. İki dənə ayaq uzun. Bir dənə də bundan. Nə alırsa oz, nə qədər alsa oz, ə? Büyün bu az satıldı, bax. Qırağa dur. Bunlar bezdirdilər, bunlarla dəliymişlər, ə? Bundan dən göm. Gözlə görüm, qaqaş. Qıra. Bir paltaya səhv götdüm. Bu ağlağa qarışdırdım. 2-3 dənə arabından götürüm, görüm, bu satılır. Bu da satılmır, tüs sənin. Əlimizə 20 dənə paltar götürürük, yarısı satılmır. Ayaqqabama qəşəng satır, mütləq şey lazımdır. Ləhcən şimdi, sağ ol, qaqaş, yanın sağ olsun.
Baba baba 3 tane abdan. Ver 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 ver. Zolla cəsini. Hala qaqaş dəf kimi bütün işte. Şalvar, şalvar yenə çatmır sən öl. Şalvar, abtuman tursik, bəyaqlanma araba. Alın, alın coraq. Ət tüfüs sizin mən. Bunlara şalvar bəyəndirəm mirəm. Bunlara şalvar bəyəndirəm. Baxın, bir gündə öyle. Ağızlarına erisi de. 18-ci ə, nə oldu? Qaqa, mən sağ telefonu verirəm. Sağ qurbanda. Sağ ol, qaqaş. Rəhman, sağ ol. Fıtığa, sağ ol. İsmail, sağ olun. Canan, sağ olsun. Ədiləcək. Cibaz dolu olsun. İndi əsas məsələ. Burada lazımsız adlilər. Ucu yığışdıracağım. Məsələn, bak, qırmızıdan burada var da olsun ki, mən neyirəm abi qırmızını? Düzdür, qaqaş. Lazımsız adlilərə yığışdırmaq lazımdır. Ma lazım olan pul gətirən adlilərdir. Bu adlilə prosta az satır da, bu lap biraz leşim oldu. Qoy, bunu biraz da bir uzaq qoyaq. Bundan mal çox az satır. Qırmızıdan götürək. Bir dənə işi alamıram. Hə, işi ala bilsəm, düzələcək. Qaqa bildiyin telefonu. Yox, deyə qaqaş bildiyin çox. İndi ayaqqabılar satdılar. Bir dənə zakaz damı verim onda. Görüm mağazamda nə qədərdir, şey nə qədərdir. Ayaqqabı mən mütləq zakaz verməyəm. 18-ci səviyyə. 2 səviyyə qalxa bilsək, şey eləyəcəm. Bax, 13 dənə bundan da, 20 dənə bundan da. Deməli, bundan məsələn bir dənə zakaz verəcəm. Buna çox ehtiyac yoxdur, bunlara ehtiyac yoxdur. Bu fikir yoxdur, çatdırar. Bu fikir yoxdur, həll olar. Ayaqqabı bəyaqlam. Ayaqqabıdan əvvəllə başlı problem yaşamışdıq. Sonra mağazada olmayan şeylər bundan az idi. Bundan az idi. Bundan az idi. Bir dənə onları dolduraq, tez mağazanı açıram. Ənsə, nə bir RDR işini səviyyəyə çatdırsan, qaqaş alasan. Bir səviyyə var elə bir o səviyyəyə çatdırsan. Ən xoşladığım oyun Red Dead Redemption zad ola bilər. Yəni, çox qəşəng oyun idi o. Mənim qəşəng oyunu GTA özü də yaxşıdır, yəni GTA 5 zad da. Amma Red Dead Redemption həqiqətən qəşəng idi. Sonra The Walking Dead-lər də məsələn mənə xoşuma gəlmişdi. Paltar şkafın aşağısında yox, keçən nöfələmi yoxladım, abra istəyidim yığım bunları. Nəsə, alınmadı. Olmurdu. Mən də istədim yığım. Tam tutsuzdurma olmur. Bunlar doludur. Əslində, hain, düzdür 16 min dollar pulum var, amma stokda da malım çoxdur da, yəni. Biraz da bu deyiqə. Qoy günü başladaq. Bax, bir dənə müştəri ürün tapamayıqdı. Büyümlərim 3600 dollar xeyirdə olmuşuq. Qoy biraz gəlsin işçilər. Ona ki, mən bunları yığım. Müştəri gəlsin, qaqaş, tez təzi işini alıb, baləcədə təzi işi ilə işləmək lazımdır. Ayda, o göydən bax, o göy qəşəng satılır bax. Hasıydı o. Bu baba fikir verin, çox gözəl satıdır. Aşmadıq marketi. Aş görək. Gözəl. O iş geçsin, bir dənə iş lazım, mütləq ya, işi bir dənə mən təcili həll eləməyə.
Çünki qaqaş, bunları mən bir dənə depoya adam qoymayam. Bir dənə də içəriyə. La pul da cəsə olar, problem yoxdur. Yəni, onun üçün bu işin maaşını verirəm də. Prostə, mənə işimi biraz rahatlaşsın, ucu adam yorulur. Daha əvvəlki can da qalmıydı, deyirlər heç. Cavanlıq bax. Qaqa düşənə bir iki əşya al. Əşyaya bu deyək ehtiyac yoxdur axı. Əşyalaram almağa prostə ehtiyacım yoxdur axı. Amma sən bunu alıb buranı düzəldərəm biraz. İki dənə bura alıb qoyum bu şeydən. Hoppa. Bunları da bura qoyduq. Alver gedir. Bunları tapa bilməyəcəkləri şeylər. Başal var. Şalvar, o arvad şalvar. Kişi şalvar, arvad şalvar. Gözəl qaqaş. Qoşaq qaşaq alsınlar. Ayaqqabı yeri ala bilərəm. Prosto ayaqqabı yerini doldurmaq da var axı. Doldura bilmirəm. Doldura bizəm alacağım əməlli başlı. Gözəl ayaqqabılar nə təhsil satıdır. Hələ bu 4 dənə yeri doldura bilmirəm. Çox eləsən, vabşı çatdıram oraya ayaqqabını. Bu da qəşən satılır. Bax, şortiklə bu şey. Hasıdır o. O, bir də abından bax. Çox gözəl satıldı. Bu nə təhə? Bu da qəşən çiyir. Sonra kişi ayaqqabılığa, kişi ayaqqabılığa götürüm. Ayda. Gətir, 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 gətir. Gözəl. Alın görək, bundan da nə qədər satır ə? Çatdıramıram səni. Baxa, buna görə deyirəm də, işi buna görə lazımdır, qaqaş. İşi belə yerlərdə çox böyük kömək o. Baba, o qırmızıdan da görsə, o satıqdır. Ondok Mirzəyev sağ ol, qaqaş, İsmail sağ olun, canan sağ ol. Göyək qala. Bunu əməlli götürüm. Ayaq qavadları lap da ürək üzrəyə ürək. İnsan həyatını bitirir. Hana bir dənə də götürün. 18-ci səviyyədə bitirir. Tez ol, görək qaqaş, tez ol. Sən alversat eləyəsi yox. Əməlli başlı işi götür, qoğayı biraz. Hələ ozu qoxaq öyrətməyin. Bu arva paltağından götürməsi idi o. Qəşəng işi. Arvat şortiki. Kişi şortiki. Şalvarı, sadı. Biraz da kişi paltarı. Şalvar kimi satılan heç nə yoxdur. Şalvar dəhşətli dərəcədə gözəl satır. Ayaqqabı da yaxşıdır, amma şalvar da. Gözəl olsun, dəli kimi satılır. Bunun özü də büyüm yaxşı satıldı. Sonra. Canmala bəs, da nə qədər aldı oz da. Əçin yeni vəzif şey olsa da. Market düzəldəsiyə. Sənə imkan vermirlər. Astagfirullah. Müştəri imkan vermir, kişi olsun ki, amma kişiyin görsün. YouTube-a gələcək, bəli, YouTube-a paylaşacağım. İndi 23 min dollar. Burada qəşən pulumuz var, bax, qaqaş.
Nə, pul olmağa var. Bax, bundan da lazımdır bizə. Bir dənə alın, hadi. Bir dənə də bundan. Bu da gözəl. İndi bir dənə sifarişlərimizi verək, yeni günə başlayaq, ucu təzə işi gələcək, 19-20 oluram. Bu nədir, ödəmə nədir? 4 gün qaldı, ver, pula fikir yoxdur, pulu zolla geçsin. Mənə lazım olan şey əsas bulardır. Məsələn, bu büyüm qəşən satılır, onu da alacağım. Sonra, bu qəşən satılır. Bu büyüm az satıldı, amma nəsə, bu da iş satılmadan alacağım. Bundan almağa ehtiyac yoxdur, ayaqqabılar yaxşı satılır, alıram ayaqqabıyı. Sonra nə satılır? Bu pis satılmır. Bu da pis satılmır. Bu qəşəng satıldı. Bu vapşı gözəl satılır. Bu da yüngülbarı yaxşıdır. 13. Bundan da alaq. 14. Bu da pis satılmadı. Gözəl. Hər şeyi yığıraq və salam. Deyən, ilişmişdim az qalsın mağazım. Mallığa düzüb günə başlayırıq tez. Mallığa düzüb tez günə başlayırıq. Əşində başlaya-başlaya da şey eləyə bilərəm, düzə bilərəm. Bundan o ağdan alacağım o şey. Qoy günə başlayıram. Riskə girəm, yəni şey. Necəsən, yaxşıyam, sağ ol, Məhəmməd. Sağ ol, qəşi bin dolu olsun. Bax, 3690 dollarda büyüm gəldi. Qoy, mən günə başlayayım, həm də günə başlaya-başlaya. Bu ayaqqabı dilin satın, düzüm. Tez-tez mağazanı işlətmək lazımdır. Qoy, müştərilər gələnə kimi. Hoppa, buralara dolduruq, qaqaş, hər yer, hər yer. Paltarla dolacaq büyüm. Hoppa. Bu gözsüz bax. Bu da belə. Bundan da var ha. 15-20 bir dənə var. Sənə hava həvəsin var evdə. Var tozdan. Arada civa oynayıram. Həmişə oynamıram. Mən prost kompüterlə məşğul olmam. Amma çox oluram da. Bütün gün kompüterlə oluram. Həm də bir dənə söhbət var ki. Məsələn, aynabda söhbət deyirəm. Zat uşaqlarla biraz maraqlı o. Bir dənə dostlarımla zatla girəm oynamağa. O da maraqlı. Məsələn, deyib ki, girəm. Daşır oğlayırıq bir yerdə. Vaxtımız yeydə. Baxıb, cambala gözsüz. Nətə, gözsüz, baxıb, la. Mən nətə, bu, la, paltarsı satısı qoyum. Xalqa nətə xidmət eləməyim. Gözsüz. Ora. Cambalar onu da aynı alacaqlar, ha. Ora, şaqqa alırlar. Deyirəm da. O ağdan bir dənə gətirim. Bu əməlli başlıq. Atlar, ey. Doldur, qaqaş, doldur. Ayaqqabı deyində ayaqqabı var. Bir dənə amma ehtiyatdan əblə. Zol deyəcəm. Şəkil, əlad. Sağ ol, qaqaş. Ha, PlayStation-da olmur, ha. GTA 5 modeli var. Oradan malı düzürəm, oradan şaqqa-şaq. Zollu iləmcəyir, ha. Hanı tapılmayan qutalanma? Qırmızı baba, qırmızı qutalır, ba. Bir də o yarım qol nəsə var idi. Hası idi, o. Bundan idi, deyəcəyəm, bundan afan qoyun, fikir yoxdur. Haba, yarım qol yox, bu tursik imişdi. Ət, şey, dizdi imiş. Ver. Ver, qaqaş, ver. Xalqa xidmət gəyirik burada. Göz deyincə oraq. Anlıra qalsın. Ver.
Ver çatışmayanlarda nə var? Alın coraq. Ay cəmaat, alın coraq, sən öl, sizdən ötüş deyirəm. Moda ehtiyac yox, deyək əqər. TikTok canlı uyarıya sat cəhət, deyən coraq. TikTok uyarı. Hoş gəldin, qəqər. Ayda, bu da qəşən satır əslində. Fikir yoxdur, ondan ələç bol qoymuşuq. Bax, bundan da qəşən... Şalvar. Şalvar zəqaz verməmişəm. Ayda, şalvar zəqaz verməmişəm, görsünüz. Ma bir nəfər də demir ki, şalvar zəqaz ver. Şalvar zəqaz vermək həyatdan çıxıd. Gözdə şalvar zəqaz verəcəm. Kişi şalvar, ne? Al, tez ol. Təcili şal var, Zakar. Burada nə qoymuşdum, ə? Hala, bundan sataq. Ayaqqabı. Aşağı ayaqqablardan. Deyən, çaşı səhv qoydum. Qırmızıdan qoyasıydım. Bu da hazır. 19-sə ucu daha 20 oruq, daha az qalqdı. Bir dəfə də mağazanı açıb bağlasam, əllə olur. Daha öldüm, ey əbim. Nə qədər iş gördük, əbi. Oraba gözəl şalvar qutu atdı. Və mağa göstərək, depoda göstərək, şalvam var axı, şalvam yox daxı. Mağa depo səhv göstərər onda. Əstəğfirullah. Depo mağa çaşdırdı. Qaqa, başqa oyunu bəlkə birazdan qeyt oynadım. Bir dənə ələ çabuğum çeyliyim. La, bir dənə yığma bura. Bir dənə təz işin gəlməqən gözləyirəm. Səviyyə ucuda qalxmır, qaqa, çətinləşdi. Bayaq tez-tez səviyyə qalxır, duji. Çətindən şiddə məlli başdı. İşi fırladır şalvarı, qaqa, çıxar işdi. İşi can bolayı kəsdi, görmürsən. Də. Ucu 20-ci səviyyə oraya bir dəfə market açsam, büyümlə, vəssalam. 20-ci səviyyəni tamamlayırıq. Buralara doldurum, qoy. 26 min dollar pulum var. Pulum çoxdur, qaqaş. Burası nə? Mal lazım olan şey yoxdur, abi, hal-hazırda. O da nədir? İşi. İşimiz var. Bu addəli bir dənə dolduraram. Tuman turistik addəli, bir də o addəli. Bir dənə oranı dolduraq, vəssalam. Ədəyəm, bu yox. Vəssalam, bir dənə növbəti günə başlayaq, ha? Qalan yerləri doldurarıq. Ödəmələr də şaqqaşaq, gəl işi də şaqqaşaq yazır. İşlənmiş nəyəm, ay qan nə qədər maaş verir. İşiyə günə 100 dollar, qaqaş, nətədir? Günə 100 dollardan zollu iləm, geyirik. İşi, ma hər gün duali içərsən də basit oyunu qulansan. 100 dollar hər gün maaş verirsən. Nətə müdürəm? Şəxsən təriflər olsun, gözləyirəm.
Daha nə varmış işdən ötürü, ay qaqaş? Daha nə var şey dişi, ha? Günə 100 dollar bir ümkündə kişi 100 dollar kimi maaş verir. 100 dollar maaş verirəm, ey. Kişiləm özlə demişəm ki, çeyin abeddə nə istəyirsə olsa yiyinamsı mənlikdir. Ceylər bunlarda at kimi yiyib, çillər. Maşallah heyvana döndülər, abına baxın ab qıza. İndi bu, yox da bu, qəşəng qızdır, prosto yəni obrislər. Allah ürəyə görürsün. Sağ ol, qaqaş yanına, sağ ol. Kişiləm maşallah at kimi oldular. İş özüm o qədər yimaq yemirəm canballar. Demişəm ki, nə isas, pulu mənlikdir, amma demişəm 2 manatdan artıq yimaq yemin. 2 manatdan artıq öz oza deyəsiniz, qaqaş. Prosto mənə bəyənmirlər. Kəpənə işarəsi. Sağ ol nə deyəcək, canım, sağ olsun. Şi. Şi yazığı var, heylərə də var. Yə, maaş tat vermirlər, nədə ki? Danışığın ləzzətidir. Sağ olun, canım, sağ olsun. Günay, sağ olun, canım, sağ olsun. Ha. Nəsə, canbalar işiyə maaş tat vermirək ki, işin süründü. Heylərə o qədər çıxdı qabağıma. Hələ üncüsü deyir ki, işləmirə, daha işi nəyə işləsin ki? Canbolo maaşı iş özə versələr, özünü işləməzsə, qatılı iş işləmə. Hər cür adam var. Kişi sən, qaqa. Bütün günə sürürəm, ey qaqaş mənim. Mənim vəziyyətim burada. Market açmışam. Ey, mağazanı açmışam. Aral, sən şəkiliyəm. Sağ olun, cibozda olsun. Bir dənə ucu daha, bir dənə də işçi götürəcəm. O işçiyə də yaxşım. Bir dənə promo, iki dənə işçi götürəcəm, ha. Nə, bir dənə? Bir dənə, iki dənə işçi. Abi, deyək, iki dənə işçini də götürəm. Bir dənə mağazanı açaq, tez. İki dənə işçini götürək. Canımı sutalsın mənə də bulanda. Hop, baba bura bunlardan zolladıq, qaqaş. Burada bununla görsəz, bunlar yaxşıdır. 5 dənə, 10 dənə satılır, amma 20 dənə tutur deyə. Bu yaxşıdır, mənə çox sərfidir. Vəssalam. Yeni günə başlayam. Qaqa baraca vəşilkalar uca qutarıbdır divdəçilər. Divdəçilər halal xoşun ol. Sağ olun canan, sağ olsun. Vəşilkalar satı dolduracam. Bir dənə. Bunlar deyirsənsə, bunlar satı yaxşıdaşıb. Üstə öyle hamısını doldurmuşam. Bunlar şeydir. Əyin dəyişməyir rədə olsun. Şora işinə qoymuram. Vəssalam, bir dənə bulağı yerinə qoyduq. Vəssalam, qaqaş, mağazanı açıram, təzə işçi götürəcəm özümə. Xeyrisindən olsun. Təzə işimizdə. Bərəkətdə olsun. Bir dənə bu ayaqqabılardan əvvələ hərəsindən bir sort götürürüm. Qoy, bir dənə dolduraq tez. Nə çatmır. 2 ayaqqabısı, 2 dənə, 3 dənə ayaq uzun, bir dənə ayaq açıq. Bir dənə bununla, 1, 2, 3 dənə bununla. Qoy, ayaqqabı deyil, nəsə da, neçə dənə bacarım, o qədər işin götürəcəm. Yəni, yeni günə başlayırıq. Baxım, görüm, mağazada çatışmayan şeylər nəsə var. Hələ ki, yaxşıdır. Məncə, hər şey paltarlar satılır yerində. Stokumuza bir dənə ehtiyatdan baxa bilərəm. Nəsə, mallar sat lazım olsa, zakaz verə bilərəm. Hələ ki, məndə çox ehtiyac yoxdur. Şalvar əsas var, şalvar çox satılır. Şalvarımız da var. Yeni günə başlayaq. Qadın ayaqqabısı azdır. Var, ondan da var. Çox az idi, çox az olmaz əşi. Baxım, görüm. Qadın ayaqqabısı. Yox, kişi ayaqqabısı. Qadın 15-15 var. Bax, bu üzə aşağı olanlar qadındır. 15 dənə birindən var, 17 dənə birindən. Yaxşıdır, pis söylədə ki. Stokda başqa paltarlarımız da var. Hər şey var, qaqaş. Hər şey. Bax, can balıya, bax, bura gəl. Ceyli it paltarı. Qoydular ora.
Bura 5 dənə məsələn lazımdır. Fikir verin ondan 5 dənə asıydı o. Asıydı o. Ha bundan. Hoppa. Bunu prosta 20-də eləmişəm deyə ürəyim rahat deyib bu qutu alınca. Bax bu da məsələn. Bunlar qutu alınca şu daha iyi qaqaş axşam olar. Ona görə rahat işimi görürəm. Bir dənə mən ayaqqabıya fikir versəm qalanam su düzələcək. Baba, baba, heyvan kimi sağlar yerə. Ay qaqaş, bunlarda mədəniyyət yoxdur da bunlar götürürlər. Götürdükləri paltarlar. O əsəbləşir. Qırıbı edit. Sağ ol, qaqaş, canım, sağ olsun. Fərd sağ ol, qaqaş, Hüseynov, sağ olun, canım, sağ olsun. Civazda olsun. İndi. Aha, bu ayaqqabı nə qədər, nə qədər ağırlar, ha? Və salam, bir dənə 20-ci səviyyə olduq, şicəb, bir günlərin, bir günün sonunda inşallah 20 olacaq. Öz yerində yoxsa, arin deyə getmişəm qaqaş, kişi paltarlarını bir tərəfə, qadın paltarlarını bir tərəfə yıxsaydı, daha yaxşı olar. Heylə eləmişəm əslində, bu tərəflər adətən qadın paltarlardır, bax fikir verin, bu sol tərəf amma buralarda şu kişi üçündür, bax çox. Amma burada biraz qarışdırdım, orada da, indi bəzən defektlər ola bilər, düzələr. Yəni, bu da abu ayaqqabılardan bunlar qəşəng olur. Bunlar alsınlar. Buyurun, xanım, hasından istisə olsa götürün. Ləzzətdə ayaqqabılarda hər razmeri var. Türkiyədən təzə gətirdi. Trend yollanacaq az ev. Üstünə pul qoyub satırıq. Alver getmir, alver getmir. Niyə getmir, abu alver? Fitrin nədə olduqcam, nə tez olunca oraq? Astaghfirullah. Cəmaata mal bəyəndirəmmir o. İstisal nə ya da karofkalar deyiləm. Karofkalar, ha, fikir yox da işləməz. Düzdüm da işləməz idi. Amma düz deyilsəniz. Maaş almağa hələ var. Ayın sonunda. Hələ hər gün verəm. Hər gün günə 100 dollar maaş verəm kişiyə. Kişilər kəftədilər. Yiyivişmağa mısın məni? Tapıdılar mənə kimi müdürü da. Canbalar bütün gün. Deyirəm, atadan ötdülər. Yiyə, yiyə. Var hamısına mən baxıram. Maşallah, nə qədər yiyim avlar. Qarınlarına, güllə dəyməsin ha. Şaqqaşaq yiyirlər. Deyən görüm. Bazar olsun. Sağ olun, canan, sağ olsun. Bir dənə iş, hələ ki, bir dənə iş var. İnşallah bir günləmi artıracaq. Bir dənə onu gözləyirəm ki, işçilərin sayını artırır. Bir dənə balaca alıver geçsə. Araba, araba, işçiyə bax. Sən satan şeyim mən. Tez-tez işlə daha, Araba, araba. 5 saat işdi. Çolaq da elə bil, çolaq. Ay da, çəyə gözləyirəm, ki. Səviyyə bitsin, təzə işi götürüm, Qırmızıdan var, ayaqqabılar var. Ondan bir də şal var. Günə 100 dollar. Kefdədir. Demirəm, dəf kimi yaşı. Ya, bir dənə. Qoy ha, bura. Bax, qaqaş, abla bir dənə düzətdim. Malımıza. Ay da, 20-ci səviyyə olan buram. Ya, bir saniyə.
Ha 20. səviyyə olub. Mən ola 20. səviyyə ol. Ayda. Fişir yox da, hani deyən 20. səviyyə hocam. Bir dənə mal tez zakaz verim. Gözləyincə yox, stokdan əvvəl lağımız çatmır. Mağazada 15 nə bu, bundan zakaz verək, bundan. Bundan verək. Bundan lazım olar. Bu lazım olar. Bu olar. Bu olar. Hamısına zakaz verəcəm. Bu olar. Şalvar yenə olar. Bu bəçə satıldı. Mağazada 20 dənə də bundan verək. Bu da pis öyle. Ayaqqabı verək. O bir ayaqqabdan. Bu satıldı. Bu da yaxşıdır. Aha, de. Bundan alaq. Bu ayaqqabı. Bu ayaqqabı. Bu. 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 Hala qaqaş hər şey aldım. Bazar olsun bəncə. Sağ ol qaqaş, canın sağ olsun. İndi bir dənə istəyirəm yeni günə başlayayım. Bunları düzə-düzə işləyim. Qoy 20-ci səviyyədə olsun. Yeni günə başlayacağım. Nə olur olar. Riskə girəm amma nəsə. Cəddoq eyk. Cəddoq, cəddoq, cəddoq qaqaş. Qoy təzə işlər gəl. Çıt cəmaat gəlsin. Bir dənə göydən. Bak, iki dənə göy. Bir dənə yuxarı, bir dənə aşağı. Bir dənə bu. İki dənə göy, bir dənə də bundan. Nə oldu mağaza? Heşim gəlmir. Nə oldu tez olunca oraq? Cəmaatı gözləyirək, qaqaş. Alverliyincə oraq. Tez-tez şaqqa-şaq alverlə mənim 20-ci səviyyə olan kimi işin götürürəm. Ziyana da işləsəm qaqaş, mütləq işi götürəcəm. İndidən ammaya deyirəm. Amma xəbər olsun. Xeyirli olsun. Sağ ol qaqaş, yalnız sağ olsun. Ayaqqabı dəlində hələ ki vəziyyət yaxşıdır. Ayda 20-ci səviyyə olmur. Oldu, oldu. 20-ci səviyyə ol. Təcili. Çeşit-çeşit mallar lazım, deyim ha. Sən yaxşı yaşasın. Sağ ol, şansı olsun. Bak, ayağı. Aa, bu kişi ayaqqabısı qəşəng satır. Çox gözəl satıldı. Anasından aldı o. Əla. Mən bir dənə bulağı da doldurum. Təcili olaraq. İşi gəl. Əsas səviyyə bitmir. Heç işin içi geyliyim. Səviyyə bitmir. İşin içi alırım. Aha 20-ci səviyyə oldu. Vəssalam işin içi götürəcəm qaqaş. Göz ozaydın. Təzə işimiz gəlir. Möhtəşəm hadisələr. Tez bir dənə buyum yola verim. Gün bitsə gözəl olacaq. Ana ayaqqabı deli. Bundan az qaldı ha. Bundan az qaldı, almaq lazımdır. Bu market işi həqiqi çətin deyə. Mübarək, sağ ol qaqaş, yalnız sağ olsun. İndi bir dənə. Oradan belə, gözəl. Bundan götürüm. Gözəl, yaxşı şamsından almışam, ey. Yaman iş yeri, ya.
Əlaq. İndi biz görün, indi təzə işçilər nə təzə işləyir. Nə təzə sənətlərinə sadiq, gözəl insanlardan görürüz. Bay, bay, bay. Market işləyir. Müdür bir dəqiqə dayanmır, ya. Bu market işlətmək bu da görürüz. Qaqaş, əziyyətlər görürüz, çəkdiyim. Düzdür, 30 min dollar pul qazanmışam qısa müddətin içində, amma yəni əziyyəti də var bu işin. Gördüyüz kimi. İşçilər bir dəqiqə işləmirlər. Hamısı yifi atmaqla məşğuldular. Boyda. Müdür burada əziyyət çəkir. Əla, axırıncı. O arvat da orada keçsə. Hah, vəssalam qaqaş. Vəssalam qaqaş, dəf kimi. Dünyanın gözəl işini görürəm, bu dəqiqə. Ha, bu dəqiqə. Gün bitmir, ə? Gün bit da. Şi. İşçilər gələcək, ə? İşçi, təzə işçi götürəcəm. Yəni, əziyyət özüm çəkirəm, ha. İşçiyə deyirəm, qoy əziyyət düşməsin, qaqaş, yazıqdılar. Hana, vəssalam. Bir dənə o cambala da oradan geçsə, vəssalam. Əla. Market bağlandı, vəssalam. Hah, get doğ işi götürmə, 30 min dollar maaşımız var. Şükür ya Rəbbi, bir dənə 60 dollar, 60 dollar kirayə əzadı verdi o. Ay, işimizi götürürük, ə. Bir dənə qaqaş şey işçisi. Bu, içərdə elə bil ki, şeylə düzən. Bir dənə də depo işçisi hələ götürənmirəm. Fikir yoxdur, düzən hələ ki götürək. Düzən cambalanı. Ə, gəl ə, əsən sənə ə təz işçi. Abi işçidir yoxsa şey? Ə, cambala sənə şeyə qoydum yoxsa gəl bura, düzmağa. Qaza özün işləməkdənsə verərin deyə. Ə, qaqaş 30 min dollar qazan, prosto bir dənə cambalanı keçəsi var avda. Dən, içərin düzəsi. Ə, bunu elə bir qarda ağrıyıq, da bu nətə? Günədə 250 dollar maaşa. Ə, cambala bu nə, mən sənə buna çağırmışdım. Ə, sən o səhərdən, ə, kişimdə sənə gözləyir oxşa, bu çərin düzəsi işçi gələsdir. Əlində bir dəyə malla. Vay. Allah, bir avırçılıq oldu. Ə, oraba sən Allah, onu bir dəyə hərəkət eləmə anaba. Astagfirullah. Dən, ha, dən, doldurur, ha, bax, əsəl, yazıq işin, pisləmə, qaçıcı. Ə, belə işçi olar, görmürsünüz, onun şalvanasa da baxın. Özü də ona bir dənə qəşən, yəni, paltar alacaq, qaqaşayıb, dən, ləzzətdir. Dən, görək, düzür ora. Ə, düzəyə, bax, əsəl, bax, oğuldu, yə, maşallah, bax, yox, ağıllı adamıymış. Bu, Nəcməddin oğlu idi, daha bunu tapşırıqla işə götürmüşdüm, amma paltar mağazasına tapşırıqla, prosto da işləyir, pisdə öləşir, şafqasını bir dənə çıxartsa. Üzünə şapalağı qoyacam ayın təpəsində. Marketin içində şafqı ilə işləyəcəm bala. Lavinya sağ olun, civoz dolu olsun. Xoş gəldin. Maşını qaldır, böyük. Bu cambaladır, görmürsən araba? Asla. Buna bir dənə özdə şey lazımdır. Hani? Bu özdə paltaranı, burada çalışanlar, deyən, çalışan üniforması. Kasiyer reyon görəvlisi, ala. Tasarımı düzənlə. Buna cambala marketin şeyi lazım idi. Cambala yazaq. Cambala. Buna emblema özdə etiketi də vururuq. Cambala. Lavinya sağ olun. Cifozdalı olsun. De, cambala etiketi. Bu etiket nə? Nə bilə? Nətədir? Paltarı bu. Paltarın da rəngi. Yaxşıdır da bura. Qara yaxşı təşi. Zollu yaxşı etsin. 500 dollara. Bir dənə də dalına vurası yox. Deyən, deyən dalıyaddan çıxdı. Ə, gözdə dalıyaddan çıxdı, ay qaqaş. Gözdə cambala. Cambala market, ala. Cambala mağazasının paltarı da nə istəyirsən ki, büyün küçündə. Ha, sabı yaxşılığı kimi liyəsdir. 500 dollar da özdə pul. Ə, burada, qaqa, şalvara yazdı. Ə, onu yadıma sal da, özdə həni şalvar olmur deyilsin. Ancaq paltara.
Gördünüz bak kızın da paltana yazmışam. Cambala. Cambala market. Ana obse. Hara çektin ha? Ya cambala hara çektin? O da bak. Cazirik. Cambala sağ ol sen. Oynadın demişim. Neydi o adı? Closing Store Simulator. Bu da əziyyətim yoxdur. Qaqaş market aşacağım. Bu her yeri düzücək özü. Amma bir dənə də bu işçidən alabilsəm ləzzətli olardı. Ma işin əslində ziyan yoxdur. $250 düzdür biraz şeydir, amma danağa rəsiyəm ki. Günlük də ağır ya, şaqqa şaqa sənir maaş da. $100 bu ay, $250 o. Bu yəqin ki, alverici etdikcə maa da kömək edəcək. Hər yeri də düzür özdə. Əy, o işləyir də, kişinin oğlu işləyir. O da baş şaqqa şaq. Maşallah, maşallah. Bir dənə bu şafqazını çıxardanmadı, burası da. O da düzələr. Sonra nə qaldı? Deyəm, bulağı da elə özüm düzəsiyəm hə. Bulağı mən giyim apam, depoya düzüm. Rəqib mağazanada buranı bankrot edəcək. Bu özdə açıq, maçıq. Bunun bir dənə düzülüşünə baxın. Görsünüz, nə qəşəng düzüldü, bax. Araba nə qəşəng düzüldü, da çıxın oldu. Vitrinə sada fikir verin. Bilin ki, bura əməlli başdı. Brentier'dir. Mən mağazama girəndə elə bil opta boyacaqsan. Heç nə bilinmir, araba. Gör nə qəşəng düzüldülər. Çanta, manta, hər şey var. Astagfirullah. Şəxsən, mən özüm də cavab oradan alver deyərəm. Hap mağazaya, hap deyərəm. Ağlıma gələn zollamışam elə. Vitrində araba birin üstə, birin alta, hər yerə. Qoymuşam elə. Astagfirullah. Arası şəkiliyəm. Deyəncə, indi ula dolduraq. Əməlli başlı mal alacağım. Mən hələ marketi biraz da böyüdə bilər ama. Baxım görüm, burada təzə müqavilələr var. Nəsə şirkətlərdə satda. Mobilya markalar. Amma 2075 dollara. Qadın paltara. Vasmoy baza. Səndə ekspres ucuzda. Ekspres ucuzda o da ola bilər. Bir dənə burada təzə ala. Qadın paltara. Bax. T-shirt, əlbisə, sadamsı gəldi. Bir dənə bunlarla müqavilə bağladıq. Ora bax. Bu nədir? Astagfirullah. Təzə donlar satlar gəldi, qaqaş. Təzə donlar gəldi. Qoy bulağı dolduraq. Qəşəng. Təzə donlarımız da ucaq ama. 2 dənə yeri ayırmayacağım. Məsələn, bak bundan bu yer çoxdur. Buna ehtiyac yoxdur. Onları qoyum yerinə. Qoy təzə malları ora düzəcəm. Yəni, hər malı ucu bir dənəriyə də ayıracağım. Sən mənə heylə bilmirəm. Duba, qaqaş, amma o duba. Qaşan paltar düzdə. Şəxsən mən xoşuma gəldi, qaqaş. Xoşuma gəldi deyəndə, yəni, belə normal paltar oxşayırlar. O da bax donlar, dəf kimi satılar. O da bax daha nə istəyirsə olsun ki. Gəlin alayı, qaqaş. İstəyən gəlsin, burada donlar, hər cürə donlar var. Gəlin alın, dəf kimi giyinin. Mənə bax bundan da almışıq. Buna prostə, buna hara qoyacağım? Elə bir şey yerinə qoyum ki, qoy onların 2 dənə olanlardan olsun. 2 dənə olanı ilə də bir şey. Bir dənə bu var. Yoxsa? Bax, bu var, ha. Gözdə bunu onda yığaq buradan. Şikafın içinə qoymaq olmur da hələ ki. Bilməm, niyə amma şikafın içinə isə qoymaq olmadı. Bax, bunu düzəcəm. Belə. Qoy, bunu üzünü çoraq. Əla. Buna da təzə bir dənə qav gətirərəm. Bunu da bir yerə qoymaq lazımdır. Bunu hara qoymayaraq? Bazada yer qalmayıdı.
Hər yeri doldurmuşam paltardan. Hansı da sortbasov paltarlar. Başa bunları götürüm. 5 dənə artıqlıq edir o nasıl şey. Qoy bunu qoyaq bura. Bir dənə oradan şikaf gətirər o. İki dənə şey zakaz verək. Bizən nə? Defo səviyyəni. Defo! Dəqiq yadında da öl, amma defonu artırmaq tez olur. Yəni çətində öl defonu artırmaq. Bax, bir 60 dənə bundan zakaz verəcəm. Bir də 15 dənə tutam bunlardan. 2 dənə zakaz verəcəm. Nə bu abi dənə hər şey yerinə yığaq. Bu nədir? Bax 60 dənə tutan qəşəng. Bu 60 dənə, bax görsəz birini bundan. Gözəl. Bir dənə vitrin kimi bura. Bundan təzə mal gətmişdim. Oyunun adı Closing Store Simulator. Əslində bura bunu da düzə bilərəm ha. Mən qoy bu 15 dənə götürürəm, bura düzün. Qoy bunu da qoyaq bura. Bu vitrini də, bu 5 dənəlik vitrini burada rədd eləyək. İləyənmirəm. Andıra qalsın bu vitrinə, nəsə qoymaq yox. Yaxşı, qoyaraq bu vitrinə də. Vitrin qaldı üstümüzdə. Açın yoxlu, bu hələ də paltar düzür. Hələ paltar düzür, düzü qutalanmıydı paltarlar. Burada yerində. Nəsə, başlayaq yeni günə. Yeni günə başlayaq çox bu işinə tə o. Vitrin satmaq olur. Vitrinə artırmaq olur, yox. Satmaq bilmək ama məncə artırmaq olur. Gözəl. Bax, bir dənə də bundan almış ha bu vitrinlə. Vitrini satmaq olmadı da, satmaq olsaydı gözəl olardı. Yəni vitrini bura qoydum. Prosto 12 nənə qoyaq. Bundan alacağam. Geyim mən ələki mal alım. O təzə gətirdiyimdən də alacağam. Məsələn, Əməlli başlı mal lazımdır bana. Nə gəldi ara? Qaraş bundan da alacağım. Hər şey aldım. Qapının ortasına qoyma. Fikir yox deyilə, şey eləyək geçsin. Qapımı çəkdik, bu belə qoy bu mallardan da alaq. Hələ ki bir dənə ora bir dənə malı qoyun, bəs salam. Bir dənə qaqaş abda, məsəl üçün, hasından sataq.
Orada bak bundan elə qoyacağam qoy bundan satsınlar. Bu vitrində yox, təzə vitrində yox. Ə bundan qoymuşam da. Qoy bir dənə. Qoy bir dənə. Nə sataq ə orada? Qoy bundan sataq, qovuzundan. Getdik yeni günə başlayaq. Çoraq bir dənə nətə satılır, nətə şey büyüm. Getdik Yusifdə. Mən bula içəri doldurum, bu cambala da düzür orada. Oğul deyə oğul. İşləyir maşallah. Bir dəqiqə dayanmır. Bir dənə o ayaq qavad deyənə düzgün baxsa və salam. Qalanamsın özüm düzücəm. Köməkləş işləyici yox da. Qəşəng. Qızların paltarını bir yerə qoy, oğlanların üçün bir yerə. Onu gərək bizən dağıraq, mağazanı biraz böyüdək, mağaza bir dəvəllayıb də mağazanı ağlıbıza gələn kimi doldurmuş o. Biraz o işlərə gərək sonradan baxaq. Laf bir avırçı mağaz eləmiş o, hey. Ağlıma gələn kimi doldurmuşam əşi. Qız, oğlan, hamısını paltarlar bir-birinə qarışdı. Ağlıma həblə, nə gəldi, nə gəlmədi, hələ zollamışam. Qoy fikir yoxdur mağazanı, böyə ödəyəcəm da. Biraz satış büyüm görüm, satış nə tərcəyir. Biraz zəif işləyirik. Düzdür, pis işləyirik, öyle ama. Biraz zəifdir. Zamba bundan bir dənə satırdı, fikir yoxdur. Oyunun adı qaqa belə elə də 2 dənə az satılan yeri boşalt təzə paltarlar qoy. Onu da prosto şey eləsəm, gəl o paltarları tapamırlar da, onu da düncüsü eləyirlər ki, gəl o filan paltarı yoxdur, başa düşdün. Bunların ağızları əyrisi düzəlmir ki, qaqaş. Mən ona görə əziyyət çəkirəm də, bab, məsələn, ayaqqabı, loma ayaqqabı yerini qoymuşam, tapışırmışam. Keyif, ayaqqabın vaxtı-vaxtında olmayıdı. Ayaqqabı alım. Gətiyib ayaqqabıları düzməyib vaxtı-vaxtında. Ən azından o yerə baxsa. Nə işlə... Məsələn, 20-yə aldığım şeyi 47-dən satıram. 47 dollara. Satışlar yaxşıca getməyə prosto. Biraz iş çoxdur da. İş çoxdur deyə çatdıramıram. Dəli kimi işləyirəm, yəni xeyri yox. Amma qazanç da çox daha, orası da var, deyim ki. Qazancı əladır. Bax, məsələn, hava ayaqqabıdan gözsüz, bax. Mən özüm şaqqa-şaq satıram. Nə qədər vurdun? Çıqqılım azı. Partladıram, 25 min dollar vurmuşam, qaqaş. Bir gündən sonra ancaq ticarətə giriyox. Ticarətdə yaxşı pul var. Ayın mağaz işlədənlər dəli olacaq ki, bunları araya qəqəş, işlətcə etmirə barıla. O, bir işə girən kimi hamı oraya yönləndiklər, ya da hamı oraya gəlir. Demək, hamı oraya gəlir. Ona görə daha ucu işin daha dəyəri sadı, iş sadı ölür də, pis şirə düşür. Yenə əl çəkmirlər, yenə gəlirlər. Amma yaxşı işləyir. Mən işim yaxşı işləyir. Baxım, görəm, bir dənə, indi bu addellərə fikir yoxdur. Bax, məsələn, buralar satlar, boşda öyrək, gözsüz, hər yeri doldurdu, bax. Ayaqqabıya fikir yoxdur, ayaqqabını çatdıramır, biraz lomluğu var. Amma, məsələn, bu addellərə gözsüz, qəşən özü hər şeyini doldurdu, bax. Ona görə işi avantajlıdır da.
Cəmada aldıqca bu da cəhdi doldurur. Halal olsun. Gözəl işçidir. Adımı film və diz. Film və dizdə, film və dizdə. Doldurdu, bana məndən qabaq gəldi doldurdu. Bu gözməcirdi ya bu. Mənə gözməcirdi işçi kimi. Sən öz sənə maaşın sahalı aldı. Baxım görüm. Bir dənə buranda dolduracaq. Vəssalam qaqaş. Dəf kimi işləyir. Hal olsun ə. Bu iş çıxışı, bu işin xoşladım. O şey var ey. Samir Pür rəncidə deyilir. Nə idi o qaqaşın adı? Bir dənəsi var ey həmişə. Azarlı idi hər videoda. Təmbəh eləyir nəsə. Bir dənə afisat var idi qaqaşın adı adına çıxıddı. Nə idi ə qaqaşın adı? Samir Pür rəncinin Afsan, Abdullah ha, Abdullah, Aşsaf, Abdullah. Bu da Abdullah kimi. O, mən də nəsiyyətdən verim də, belə şey kimi. Ay, bunun adı nə olsun? Bunun adı Nəcməddin olsun. Nəcməddin, bax, o sən Abdullah'dan Afsatı öyrəndiyin videolarda, indi gəl, burada işləməni də öyrənmək lazımdır, qaqaş. Abdullah'dan biraz örnək götür. Bara, bara, bara. Cambala mağazasını bir nömrəli işçidir. Mən bu kassirdən çox bunu xoşladım. Bunun adını tap, bunun adını tapdıq qoyaq, ha. Bunun adını tapdıq qoyaq. Cambala, nə idi o adı? Düzdür, pulla gəldiq tapdıq, yəni yoldan tapmadıq, pulla gəldiq tapdıq. Tapşırdılar, lədlər götürdük, bunu daha isti tapşırdı. Daha isti dilərə bir dənə bölmə, rəisidir, abda işləyən. Mən incitməsin deyə da işə götürdüm bunu Cambala. Həm belə işçidə, həm də muavin kimi. Hər rəncə acı muavindir. Yalanmışdan demişəm ki, hə, sən muavinsən. Arada demişəm, divjeniya deyə bilərsən, bu kassirə masirə problem yoxdur. Əsas o da ağıllı ol, dayı adına problemi çıxartmasın. Tapdıq. Möhtəşəm insandır. Bunu adından tapdıq, başım çıxmır cəhv. Yaxşı işçidir, pis də öyle. Araba, araba, maşallah, maşallah. Biri özdə, hərəsindən ham... Mən cəsus, mən gələndə bir maldan 20 dənə götürürəm, gətirirəm, elə dolduram, amma o hərəsindən 3 dənə, 5 dənə gətirir. Yəni, hər tərəfə artırır da, düzgün iş görür. Elə olanda heç bir mal qutalmır. Halal olsun, tapdıq yaman işçidir. Ənəsə şey, və cəsus, bu hərəsindən 5 dənə bir götür, 3 dənə bir götür. Bu maldan mən zakaz verməyəm. Bunlar qutu artırır, bu da, bu da. Heç nolardan da zakaz verərək. Yaxşı pul oldu. Nəsə, bir üç bölümün sonuna gəldik. Videonu bəyənmək adı ozdan çıxmasın.